Ancak benim bugün iyunun 26'sında bu rayonlara səfərimin əsas səbəbi bugün Silahlı Qüvvələr günündə hərbçilərlə bir yerdə olmağımdır. Mən bugün hərbçilərlə yeni yaradılmış komanda qüvvələri ilə ordu gününü Kəlbəcərdə qeyd etdim. Və hesab edirəm ki, bunun çox böyük rəmzi mənası var. Hərbi xidmət nöqteyi nəzərdən bu bölgə Kəlbəcər-Laçın zonası bəlkə də ən çətin bölgədir. Həm iqlim, həm relyef, təbiət baxımından. Ona görə bugün mən burada olmalıydım. Müzəffər ordumuzla bərabər olmalıydım. Hər zaman olduğu kimi.